Adətən el arasında yaşına görə bəzi adamlara Nikolayı taxta görüb deyirlər. Növbəti süjetdə belə insanlardan deyil, çarın bir əsr bundan əvvəl qızıl pulla çəkdirdiyi biləsuvar ərəsindən keçən Cənubi Muğan kanalından danışılacaq. Əksəriyyətimiz qiyməti ucuz olan hər şeyə su qiymətinə deyirik. Əslində, həyatda sudan qiymətli heç nə yoxdur. Su hətta qızıldan da bahadır. Əgər belə olmasaydı, vaxtı ilə ilanı mələyən Muğan çöllərinə həyat vermək üçün çəkilən su kanalının hər kvadrat metrinə onluq qızıl verilməzdi. İki əsr bundan əvvəl Çar hökumətinin köçürülmə siyasəti imperiyanın cənub uçqarlarından, o cümlədən indiki biləsuvardan da yan keçməyib. Həmin vaxtlar ərazidə mövcud olan Təzəkənd, Cürəli, Dərvişli, Ağalı kənd, Amankənd, Bəydili və Xırmandalı kəndlərində azərbaycanlılar yaşayırdılar. Burada yeganə su mənbəyi Bolqarçay hesab edilirdi. Tarixi mənbələrə görə 1905-ci ildən Muğan düzünün bu ərazilərində əsasən Slavyan əhalisinin köçürülməsinə başlanılıb. Yay olduqca isti keçən ərazilərdə əhalinin sudan əziyyət çəkməməsi üçün Çar II. Nikolay 1910-12-ci illərdə mənbəyi Araz çayından olan bu kanalı çəkdirib. Deyilənlərə görə Çar kanalın qazılmasında hər kvadrat metrinə görə fəhlələrə muzdur haqqı olaraq bir onluq qızıl verilmiş. Əvvəllər Məşədi Əzbəyovun adı verilən bu kanal indi Cənubi Muğan kanalı adlanır. Bu kanalın 1910-12-ci illərində çəkilməsində mənim öz doğma atam şəxsən burada iştirak edib və o burada muzdur kimi, fəhlə kimi çalışıb və onun xatirələri mənim indi kimi yadımdadır ki, hər günümüzə bir kvadrat metr əraziyə axşam evə qayıdarkən briqadir bizə onluq bir qızıl verərdi hər bir kəsə. Kanalın dərinliyi belə olmuşdur. Bəzi yerlərdə 5, bəzi yerlərdə 6 metr dərinliyi, uzunluğu isə 12 metr. İncinərin tapşırığına görə də kanaldan çıxan torpaqlar kanalın özündən 4 metr uzağa tökülməliymiş. Kanalın 1912-ci ildə ilk 54 kilometri çəkilib istifadəyə verilsə də, sonralar qazıntı işləri davam etdirilərək Cəlilabad rayonuna dək çatdırılır. Ümumi uzunluğu 101 kilometr, dibdən eni 16 metrdir. Kanalın mənsəbi Mahmud Şala gölüdür. Köhnə vaxtından bu kanal Bəhrəmtəbi Dovşana su götürərək İmişli ərazisindən keçirdi vaxtı ilə. Həm təqribən 30 kilometr İmişli ərazisindən 54 kilometr Biləsuvar ərazisindən, qalan 17 kilometri isə Cəlilabad ərazisindən keçirdi. Sonra 84-cü ildə o vaxtı yeni kanal inşa edəndən sonra artıq Biləsuvarın İmişli rayonundan su asırlığı aradan qaldırıldı və sərbəst olaraq təzə Cənubi Muğan kanalı çəkildi. Bir əsrdən çox tarixi yaddaşımızın canlı şahidi olan Cənubi Muğan kanalı hazırda Cəlilabadda 8000 hektara yaxın, Biləsuvarda isə 45 min hektara yaxın müxtəlif növ əkin sahələrinin suvarılması ilə yanaşı, əhalinin texniki məişət suyuna olan tələbatının da ödənilməsində mühüm rol oynayır. Tural Kərimov, Samir Qurbanov, Zahid Aydınoğlu, Ölkə Xəbər, Biləsuvar.